Əli İnsanovun partiyası dağılır. Həbdən istefalar başlayıb. Təşkilatın idarə heyətinin üzvü Murad Bayramoğlu özünün Facebook səhifəsində partiyadan getdiyini və özü ilə bərabər Həpin, Culfa, Abşeron təşkilatlarından yüzlərlə üzvünün çıxmasını bəyan edib. Onun istefa bəyanatı Milli Azadlıq Hərəkatının lideri Elçibəyin portretinin fonunda özünün fotosu ilə müşahidə olunub. Stat. Dəyərli dostlar, uzun zamandır mənim üçün çətin olan bir seçim qarşısında qalmışdım. Nəhayət ki, seçimimi edərək yaranmasının ilk günündən canla başla əmək verdiyim HEP-in idarə heyətinin üzvlüyündən, HEP Abşeron rayon təşkilatının sədirliyindən, o cümlədən HEP-in üzvlüyündən ayrılıram. Səbəb siyasi baxışlarımızın fərqliliyidir. Daha sonra Murad Bayramoğlu tərəfdarlarının da bu partiyanı tərk etdiyini yazır. Stat. HEP Abşeron təşkilatının bütün üzvləri 452 nəfər 06.07.2023-cü il tarixindən Culfa rayon təşkilatının 120 üzvü, toplam 572 üzv imzalarını geri götürməklə partiyadan istefa verib. Hər birinə mənə dəyər verdikləri üçün minnətdaram, uğurlar arzulayıram. Statın sonu.